Azərbaycan ordusu bölmələrinin Laçın və Quba istiqamətlərində həyata keçirdiyim əməliyyatların qarşısını almaq məqsədilə Ermənistan növbəti təxribata əl atıb. Hazırda Ermənistanın Yorus və Qafan rayonları arasında dövlət sərhədinə yaxın yerdə döyüş mövqeyi tutan düşmənin raket və artilleriya qrupları Laçın və Quba ərazilərinə güclü atəş açır. Qarşı tərəfin məqsədi Azərbaycan ordusunu Ermənistan ərazisinə atəş açmağa təhrik etməkdir.